Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri 3 mərtəbə, 6 otaq, tam mülkiyyət kubca. Əsl mülk. Ev yox ha, mülk. Deməli, qaraj hissəsi rahat formada. Belə səliqəli həyəti, qarajı, yadımdan seç qarajı. 3 mərtəbə, 6 otaq, hər mərtəbə arası beton monolit, super tikiliş, dörd bir tərəfdə qoşa qaraj. Yəni keyfiyyətli tikilişdən söhbət gedir. Qarajı çəkdik. Birinci mərtəbədə orada mətbəx üçün qaz, su, kanalizasiya çəkilib hazır formada, yəni yay mətbəxi deyək ya buna. Belə bir şey səliqəli, həyəti, otur, dur, rahat formada, yəni yüngül. Gəl. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxırıq, ikinci mərtəbəyə qalxıb ki, burada sağda bir otaq, sanuzel, mətbəx. Yəni otaqların genişliyi var, ha, super. Gəl bəri, gəl bəri, gəl, gəl. Bir dənə qonaq otağının böyüklüyünə bax. Qiymət super bir qiymət. Qiyməti videonun sonunda qeyd edəcəm. Videonu tam formada sonradan izləyin. Qalxaq üçüncü mərtəbəyə. Üçüncü mərtəbəyə qalxırıq. Buradan yataq otaqlarıdır. Bu mərtəbədə beton monolitlə tikilib. Bir otaq, sanuzel, ikinci yataq otağı, digər bir yataq otağı. Ha, ev başdan ayağa otaqdır. Nə qədər otaq var bir evdə? Bu da digər bir yataq otağı. Hörmətli izləyicilər, bu evin satış qiyməti 159 min manatdır. Real alıcıya evə baxandan sonra endirim olunacaq. Əlavə sual olursa aşağıda sağ tərəfdə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.